İndi Şəbnəm Toğuzlu, Şəbnəm Əsədova. Fariz Mixiyev təqdim edir. Şəbnəm xanım, bu dəqiqə mən deyərdim çox mənəm deyən sənətçilərimizin milyonların izləyicisi, sevimlisi Dağlar qızı, gəl görək. Özlərin öcə parçalığa da bozardım. Çox sağ ol, Məluq. Ayb olar, heç və hər zaman elə deyirsən, amma bizdən böyüklər var, bizdən gözəl sənətkarlar var, sənətçilər var, hər birinə ötürəm, Amirxan, xoş gördük. Burada gözəl sənətkarlarımız var, Sabir Əliyev var, hər biri bizə əzizdir. Onların yanında biz nəkarəyik, amma biz də yavaş-yavaş addımlayırıq da öz bildiyimizi. Güney xanım, xoş gördük. Bütün hamısı əzizlərimizdir, hamısı tanışlarımızdır. Allah hər zaman sizləri xeyir işlə eləsin, bax belə Namiq tez-tez ad günü eləsin, sonra da toy eləsin, sonra oğul toy eləsin, Namiq onu sonra qutar. Nəvə nəticə sonra anışıdır. Zülfi xanım, sizi təbrik edirəm, doğrudan, çox sevindim. Bir gözəl mahnımız gəlsin, cavanlarımız, xanımlarımız rəqs etsin və daha sonra
çok sağ olun. Allah'a emanet olun. Allah'a emanet olun.